Salam xanımlar, gününüz xoş və uğurlu keçsin inşallah. Motivasiya üçün günlük təmizlik videosu çəkdim. Musiqili və sürətləndirilmiş video olacaq. Bunu hər kəsin sevdiyini bilirəm. Və kanalımda daha çox buna üstünlük verirəm. Xoş izləmələr sizə, kanalıma abunə olmağı, şərh yazmağı, videomu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın. Xoş izləmələr, xoş seyirlər.
Thank you.